karanlık stüdyamızı ışıklandıran minih lambişka kimi Zahide Güneş. Batsa güneş kopsa tufa. Hiç bak askırmayın. Bir yıl sovyet ben alacağım. Canımı da kurtaracağım. Dəxlidli, dəxlisiz, səbəbli, səbəbsiz probkalarla üzləşirik son vaxtlar bizim doğma şəhərimizdə. Nəysə, bir çox yangılı səbəbləri var. Tıxaclarda da adamı bir çox tam sürücülər tərəfindən də yandıran proseslər olur. Nəysə, indi belə qəmli notlardan çıxmaq üçün bilirsiniz ki, mövzumuz yenə Siltu Show'da Azərbaycan YouTube'unu Azərbaycan YouTube'unun nətər deyirlər, fenomenlərindən danışırıq. Hansı ki partladılar öz varın glukoza çalın helioza. YouTube'un trendini partladan mahnı və onların ifasılarından danışırıq və bugün hələ bir qonağımız bizim bu qaranlıq studiyamızı ışıqlandıran minih lambişka kimi Zahidə Günəş. Zahidə xanımı studiyaya dəvət etməzdən əvvəl mən bizim sponsorumuz olan Glukozadan, hansı ki nuşcanlıqla yeyif, ifa, içif, ifa eləyirlər, sponsorumuz olan Turan Bank haqqında məlumat vermək istəyirəm. Yəni, nə məlumat verim? Zaten hər şey bəllidir. Sutkanın 24 saati qulluğunuzdadırlar. Və Allah sizin hamınıza can sağlığı versin. Leyla Klinikası. İndi isə bir daha alqışlarınızla studiyamızı işıqlandıran Zahidə Günəş. Xoş gəlirsiniz Zahidə xanım. Həmişə siz gələsiniz. Çox sağ olun. Nətərsiniz? Yaxşı. Yaxşı olasınız, yaxşı olasınız. Zahidə xanım, bir daha sponsorumuz xatırladım ki, Glukozadır. Glukozadır sponsorumuz. Glukozadır və siz də alın nuşu canlıq eləyin. Boş vaxtınızda içərsiniz. Soyuq deyə bir isti olsun içəyə. Qoyuram, bura gedəndə götürərsiniz. Zahidə xanım, mövzumuzdan keçməzdən əvvəl mən sizə bir iki sual vermək istəyərdim. Buyurun. Zahidə xanım, bax siz YouTube-da ən çox nə təəccübləndirir sizi? YouTube-da ən çox məni təəccübləndirən şeydir, videoların adıdır. Özü yox, videonun adı. Məsələn. Məsələn, yazırlar ki, filan müğənninin filan qohumu dünyasını dəyişib. Hə, hə, filan kəsə ağır itki. Ağır itki. Amma girib baxırsan? Şok. Amma girib baxırsan, görürsən nə? Nə? İtirin qurtdayısı. İtirin qurtdayısı. Xalasının, nə bilim, kiminin qayının, nə bilim, nəsindən. Bəli, uzaq bir qohumu. Heç sizi inandırıram ki, Zahidə xanım, həmən adam, həmən o müğənni heç o qohumunun yasına bəkəm də getməyib. Bəli, belə gündəndə qalmaq olar. Bəli. Bəkəm də getməyib yox, siz deyərdiniz ki, məsələn, o heç elə bir qohumunu tanımır. Tanımır, bəli. Bəli, yaxşı. Oxuyun. Yox, oxuyasınız, tələsməyin, narahat olmayın, ona da gəlib çıxacaq. Zahidə xanım, bax, yaxşı, YouTube-da bizim müğənnilərdən ən çox kimi seyirirsiniz, kimə baxırsınız? Heç kimə baxmıram mən. Nə gözəl, niyə? Ancaq özümə baxıram. Yəni, deyirsiniz ki, baxılası heç kəs yox. Yoxdur, yoxdur, heç kəsə baxılası. Haradasa mən sizinlə razıyam. Amma, məsələn, aradan adamın qabağına YouTube-da elə müğənnilər, elə kliplər, elə mahnılar çıxır ki, mən nəsə başlayıram özümün yaradcılığım haqqında şübhə altına düşməyə, özümdən şübhələnirəm. Nəysə, gəlin belə danışaq. Zahidə xanım, sizin, məsələn, videolarınız nə qədər baxış sayı yığır? Valla, bir dənə mənim sözüm var deyə, o, indi dəb deyə, Hası, mahnınızın adı? Yox, yox. Kim nə mahnı bıraxır, deyir, trenddir. Amma mən deyəm ki, Zahidə brenddir. O nə gözəl, nə gözəl sözdür. Zahidə brend.
Zahide Birintlinin yeni mahnılar. Mən sizin burada bir mahnınız var. Deməli ayrılmayaq. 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 Bu mahnı barəsində danışmaq istəyirəm. Çünki mən yox, məndən qabaq bizim Sültür Show'nun çox milyonlu tamaşaçıları mənim Instagram səhifəmə yazıblar. Ki bu mahnı haqqında danışmaq istəyirlər. Mən elə... Nətər olur ki, bu Zahide trend oldu brand. Mən elə o mahnı ilə brand oldum. O mahnı mənim pasportumdur, vizit kartımdır, belə deyim. Bəli. Nə gözəl. Yaxşı, bəlkə elə isə vaxt itirmədən keçid alaq həmən o mahnıya. Olar. Sizin ifanızda həmən mahnını dinləyək. Əgər sualınız yoxdursa... Nə sualım var? Elə... Mən qısa konkret danışmağa xoşlayıram. Hiss olunur, hiss olunur. Mən ancaq oxumağı üstünlük verir. Elə isə buyurun. Zahide Güneş. Budur yine can yoldaşım yanıma geldim. Tek sebirler ona dertlik getirir dedim. And etti ki gel söz verek ki biz ikimiz hiçbir yere hiçbir zaman askırmayalım biz. Budur yine can yoldaşım yanıma geldim. Tek sebirler ona dertlik getirir dedim. And etti ki gel söz verek ki biz ikimiz hiçbir yere hiçbir zaman askırmayalım biz. Batsa güneş kopsa tufan. Tutulsa ay dönse zaman, ayrı düşse bütün cihan, askırmayak askırmayak biz. Batsa güneş kopsa tufan, tutulsa ay dönse zaman, ayrı düşse bütün cihan, askırmayak askırmayak biz. Ayrı düşse bütün zaman. Kafir külək tozum vursa üzbüzə yenə də bir sadiq qalırıq sözbüzə düşsə hətta günəş şüası da gözbüzə gərək gözək heç bir zaman askırmayaq biz. Hətta kafir külək tozum vursa üzbüzə yenə də bir sadiq qalırıq sözbüzə düşsə hətta günəş şüası da gözbüzə gərək gözək heç bir zaman askırmayaq biz. Gerek gözek hiçbir zaman askırmayak biz. Batsa güneş kopsa tufan, tutulsa ay dönse zaman, ayrı düşse bütün cihan, askırmayak askırmayak biz. Batsa güneş kopsa tufan, tutulsa ay dönse zaman, ayrı düşse bütün cihan, askırmarın askırmarın biz. Askırmarın askırmarın biz. Askırmarın askırmarın biz. Sağlam olun Zahide Hanım, sağlam olun, heç vaxt askırmayın, öskürmüyün, qəfəsdə bülbül olmuyun. Glukozanla sizdən sonra danışacağım. Danay, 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 danay.